Aprelin 27-sindən qrup halında məşğələlər istisna olmaqla fərdi tədris və repetitor xidmətləri bərpa olundu. Amma hələ də kursların fəaliyyət göstərməsi ilə bağlı qadağalar var. Bir neçə müddətdir ki, sosial izolyasiya qaydalarına əməl olunmaqla kafe və restoranların fəaliyyəti 18:00-dək bərpa olunubsa, bəs nə üçün kurslar hələ də fəaliyyət göstərmir? İndi ortaya bir sual çıxır. Ara məsafəsi saxlanmaqla, sosial izolyasiya qaydalarına əməl etməklə kursların fəaliyyəti bərpa oluna bilməzmi? Yəni gələcək nəyin və ya kimin üzərində qurulmalıdır? Yeyib içməyin, yoxsa təhsil almış gənclik Hökmən lazımdır. Kurslar açılmalıdır. Davamiyyət gedməlidir. Kafe restoranlarının açılmasındansa elə yerlərin açılması vacibdir məncə. Karantin yumşaldıldıqdan sonra təhsil sahəsinə böyük önəm verilməlidir. Çox təəssüf ki, bunu görə bilmədik. Onlayn dərslər heç də adi dərslər qədər effektiv nəticə vermədi. Buraxılış sinifləri olan şagirdlərin yaxın aylarda ali təhsil müəssisələrinə qəbul imtahanı verəcəklərini nəzərə alsaq, onlar üçün məşğələlərin nə dərəcədə vacib olduğunu başa düşmək çətin deyil. Elə müəllimlər də distant təhsilin o qədər də effektiv olmadığını, yaxın günlərdə mütləq şəkildə təhsillə bağlı olan qadağaların aradan götürülməsinin vacibliyini bildirirlər. Düşünürəm ki, karantin rejiminin hal-hazırki yumşaldığı bir dönəmdə tədris müəssisələrinin, kursların və repetitor fəaliyyətinin açılması labüddür. Əlbəttə ki, lazım olan sosial məsafəni qorumaq, onunla bərabər gigiyenik qaydalara riayət etmək fonunda əlbəttə ki, dərs proseslərin bərpası düşünürəm ki, mümkündür və ümid edirəm ki, növbəti karantin rejiminin yumşaldılmasına bağlı veriləcək qərarlarda bu mütləq nəzərə alınacaq. Ekspertlər bildirir ki, mövcud zərurətə görə qəbul imtahanında iştirak edən bütün şagirdlər imtahan nəticələrini repetitorlara və hazırlıq kurslarına borcludurlar. Mövcud vəziyyətdə isə repetitorlar yalnız bir nəfərlə fəaliyyət göstərə bilər. Bu isə bütün hallarda orta ümumi təhsil müəssisələrində təhsil alan şagirdlər üçün çatışmazlığı ortaya çıxarır. Artıq iyun ayında buraxılış imtahanları, iyul ayında qəbul imtahanları keçiriləcək, amma mövcud vəziyyətdə biz heç də orta ümumi təhsil məktəblərimizin məzunlarından yüksək nəticə gözləmirik. Hazırlıq kurslarının fəaliyyət göstərməməsi anlaşılan və qəbul edilən deyil. Çünki bu ölkə büdcəsində kifayət qədər vəsaitin daxil olmasının qarşısını alır. Çünki onların hər biri faktiki vergi ödəyicisidir, hər biri Dövlət Sosial Müdafiə Fonduna vəsait ödəyir. Eyni zamanda isə ən zəruri məsələ onların hər biri ali təhsil müəssisələrinə, orta təhsil müəssisələrinə, kolleclərə hazırlığı həyata keçirirlər. Məhz bu mövcud vəziyyət təkcə hazırlıq kurslarının və repetitorların fəaliyyətinə deyil, abituriyentlərimizin də nəticələrinə çox ciddi şəkildə mənfi təsir göstərəcəkdir. Görünən odur ki, bu mövzuda istər vətəndaşların, istərsə də ekspert və müəllimlərin fikirləri üst-üstə düşür. Belə olan halda isə tezliklə repetitor və qrup halında məşğələlər ilə bağlı qaydaların dəyişdirilməsi yaxşı olar. Novruz Akifoğlu, Elşad Mətləboğlu, Bəhruz Abbasov, Baku TV.